Ermənilərin gözləşdiyi möcüzəvi təbiəti ilə hər kəsi heyran qoyan Azərbaycan kəndi. 8 kəndə bərabər tutulan, Paşinyan və Putinin belə çıxışlarında adı keçən ərazi. Yerin qulağı YouTube kanalı Azərbaycan üçün çox vacib, strateji coğrafi mövqeydə yerləşən kənd ilə bağlı məlumatı təqdim edir. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Söhbət hazırda Azərbaycan Respublikasının Gədəbəy rayonu ərazisində yerləşən Başkənd kəndindən gedir. Başkənd kəndi niyə Azərbaycan üçün önəmlidir? Ermənilər niyə bu kəndi istəyir? Tarixi adı Başkənd və əhalisi Azərbaycanlı olan kəndin ərazisinə ermənilər ilk dəfə 1859-cu ildə Qarabağdan və Şəmşəddin rayonundan köçürülüb. Qarabağ müharibəsinə kimi ermənilərin məskunlaşdığı kənd Ermənistanın Azərbaycan ərazisində anklavı idi. 1992-ci ilin 6-8 avqust tarixlərində həyata keçirilən əməliyyat nəticəsində ərazi Azərbaycanın nəzarət altına keçib. Ərazisi 61 kvadrat kilometrdir. Başkəndin ərazisi də daxil olduqda 1229 kvadrat kilometr ərazisi olan Gədəbəy rayonunun ərazisi artaraq 1290 kvadrat kilometr olur. Başkənd qəsəbəsi 1920-ci illərdə Sovet rəhbərliyi tərəfindən haqsız olaraq Ermənistana verilib və 1992-ci ilə qədər Azərbaycanın Gədəbəy rayonunun içərisinə doğru erməni anklavı kimi qalır. Ermənilər tarixi Başkənd adını unutdurmaq üçün qəsəbəyə 1978-ci ildə Arsvaşin erməni dilində Qartalkənd adını qoymuşdular. Ermənilərin Başkənd kəndinə gəlişi 19-cu əsrin ortalarında başlayıb. Onlar burada yerli bəylərin malqarasını otarırdılar. İlk erməni ailələri burada yerli bəyin icazəsi ilə 1858-ci ildə məskən salıblar. 1905-1906-cı illər, 1918-1920-ci illər hadisələri zamanı isə onlar Azərbaycanlıları sıxışdırıb kənddən çıxardıblar. Qarabağ müharibəsi zamanı Ermənistan ordusu həmin ərazidən Azərbaycanın Gədəbəy rayonunun Şınıq bölgəsini və Tovuz rayonunun bəzi kəndlərini atəş altında saxlamaq üçün istifadə edirdi. 1992-ci ilin yayında Ermənistan ordusu Gədəbəy rayonuna Ermənistan tərəfdən hücuma keçdi. Məqsəd Başkəndin anklav vəziyyətindən çıxarılaraq Ermənistanla birləşdirilməsi idi. Qarabağ müharibəsi başlayandan sonra ermənilər Başkəndi güclü istehkama çevirmişdilər və oradan Gədəbəyin kəndlərinə daim təhlükə yaradır, dinc əhaliyə qarşı silahlı hücumlar edirdilər. Qanlı hadisələrdən biri 1991-ci il yanvarın 31-də törədildi. Erməni yaraqlıları Başkənddən keçib Şınıq tərəfə gedən yolun Mutudərəyə yaxın hissəsində 6 azərbaycanlını qətlə yetirdilər. Bundan sonra Şınıxa gediş-gəliş daha da çətinləşdi. Başkənd ətrafında vəziyyət 1992-ci il avqustun əvvəlində gərginləşdi. Ermənistan hərbi birləşmələri avqustun 5-də Mutudərəni ələ keçirmək üçün hücuma keçdilər. Ermənilər bu istiqamətdə 1000-ə yaxın canlı qüvvə, 4 tank, 14 zirehli maşın və digər texnika yeritmişdilər. İlk zərbəni baş leytenant Məzahir Rüstamovun dəstəsi öz üzərinə götürdü. Axıra qədər vuruşdu, əsgərlər və komandirləri qəhrəmanlıqla həlak oldular. Lakin qarşı tərəfin hücumunu ləngitdilər. Azərbaycan ordusu əks hücum planını həyata keçirməyə başladı. Əməliyyata korpus komandiri general-mayor Dadaş Rızayev, polkovnik Cahangir Rüstamov, Polkovnik Rafail Əsadov, Polkovnik Hamlet Hüseynov rəhbərlik edirdilər. Ermənilərin Mutudərə istiqamətində hücumunun qarşısı alındı və avqustun 8-də Başkənd üzərinə hücum başladı. Erməni silahlı birləşmələrinin ciddi müqavimətinə baxmayaraq axşama yaxın Başkənd azad edildi. Erməni tərəfinin 200-dən çox canlı qüvvəsi, 4 topu, 3 tankı və digər texnikalara məhv edildi. 2009-cu ilin siyahıya alınmasına əsasən kənddə 127 nəfər əhali yaşayır. Əhalinin əsas məşğuliyyətini kənd təsərrüfatı, əkinçilik, maldarlıq və heyvandarlıq təşkil edir. Vətən müharibəsindən sonra hazırda əsas müzakirə mövzularından biri də anklavlar məsələsidir. Azərbaycan Qazağın 7, Naxçıvanı isə Kərçi kəndinin təhvil verilməsini istəyir. Ermənistan isə 7+1, 8 kəndə qarşı SSR-də erməni anklavı hesab edilən Başkəndi istəyir. Rusiya prezidenti Vladimir Putinin Valdai klubundakı çıxışı bir çox Azərbaycan ərazilərinin vaxtilə işğal olunmuş Kərki, Qazağın 7 kəndi və Gədəbəyin Başkəndinin taleyini də gündəmə gətirib. Putinin Sovet Respublikalar arasında sərhədin Sovet dövründə necə olduğunu göstərən xəritələr Rusiya ordusunun başqərəncahındadır. Sözləri delimitasiyanın hansı xəritə əsasında aparıla biləcəyinə işarədir. Qeyri-rəsmi məlumatlara görə delimitasiyada 1975-ci ilin xəritəsi əsas götürülür. Putin bildirir ki, orada qarşılıqlı güzəş tələb edən məsələlər var. Bakı üçün böyük itkilərdən söhbət gedə bilməz. İşğal dövründə Ermənistan dövlət sərhədini irəli çəkib və proses yanlış sərhədin düzəlməsi istiqamətində gedir. Bu səbəbdən Bakının tələbləri daha əsaslı və haqlıdır. Bakı Qazağın 7 kəndi, Naxçıvanın Kərki kəndinin təhvil verilməsini istəyir.
Gədəbəyin Başkənd kəndinə gəlincə, Ermənistan 7+1 kəndə qarşı SSR-də erməni anklavı hesab edilən bu kəndi istəyir. Azərbaycan Zəngəzur dəhlizini istəyir. Putin bunun Ermənistan üçün ilkin vəzifələrdən biri olduğunu deyir. Ermənistan Azərbaycan və Türkiyə ilə əlaqələr qurmaqda, blokadadan çıxmaqda maraqlıdır. Bu o deməkdir ki, İrəvana blokadadan çıxmaq üçün əsas şərt kimi Zəngəzur dəhlizinin açılması irəli sürülüb. Bu məsələdə Moskva, Ankara və Bakının gündəliyi eynidir. Əlaqələrin qurulması həm də bölgədə uzunmüddətli nizamlanma üçün başlanğıc olacaq. Ermənistanın baş naziri Nikol Paşinyan bəyan edib ki, Bakı 3 prinsip üzrə razılaşarsa, sülh müqaviləsi tezliklə imzalanacaq. 1. Qarşılıqlı şəkildə ərazi bütövlüyünün tanınmaq. Ermənistan ərazisinin 29.8 min, Azərbaycan ərazisinin 86.6 min kvadrat kilometr olduğu qəbul olunur. 2. Delimitasiya və demarkasiya prosesi. Almatı bəyannaməsi bunun siyasi əsasını təşkil etməli, sərhədin müəyyən edilməsi 1975-ci il xəritəsinə uyğun aparılır. 3. Regionda kommunikasiyanın açılması, ölkələrin suverenliyi, yuridik siyasi qanunvericilik, bərabərlik və qarşılıqlıq prinsipləri əsasında baş verməlidir. Birinci prinsip Azərbaycan üçün məqbuldur, lakin ikinci və üçüncü prinsiplərdə ciddi fikir ayrılıqları var. Sərhədin 1975-ci il xəritəsinə uyğun müəyyənləşməsi istəyi İrəvanın anklavlarla bağlı planından qaynaqlanır. Qazağın 7 kəndi və Kərkinin qaytarılması qarşılığında SSR dövründə Ermənistana anklav kimi verilən Başkəndi, eləcə də erməni kəndləri dedikləri, əslində ermənilərə verilmiş Berbakir, Bibiş, Vazaşin, Lələkənd, Ayqovit, Uzuntala yaxud Hönüt, Paravakar, Tatlı kəndlərini almaq istəyirlər. Ermənistan Azərbaycanın bunu məqbul etməyəcəyini anlayır. Lakin bundan kart kimi istifadə etməklə anklavları qaytarmamaq üçün əsas qazanır. Almatı bəyannaməsi siyasi əsas kimi irəli sürmələrə də anklavları arxa plana keçirmək niyyətindən irəli gəlir. Əgər sərhədlər 1975-ci il xəritəsinə uyğun həll edilərsə, Ermənistan təkcə iddia etdiyi kəndləri əldə etmir, həm də gürcü prinsipi təklifini qoşunların qarşılıqlı geri çəkilməsini aktuallaşdıra bilər. Çünki Bibiş, Lələkənd, Uzuntala, Tatlı kəndləri Azərbaycan ordusunu sərhəd boyu nəzarət etdiyi xəttdə yerləşir. Bu kəndlərin ermənilərin nəzarətinə keçməsi üçün qoşunlarımız dayandığı xəttdən geri çəkilməlidir. Və Paşinyan bununla hər iki halda qazansız çıxmaq istəyir. Ya anklavlar məsələsi arxa plana keçəcək, ya da erməni kəndləri dedikləri əraziləri nəzarətə götürməklə Azərbaycan ordusunun geri çəkilməsinə nail olacaq. Bu situasiya Azərbaycan-Ermənistan sülh sazişinin imzalanmasını çətinləşdirir. Eyni zamanda bölgədə qarşıdurmanın yeni mərhələsinin başlanacağını göstərir. Bakının öz ərazilərində erməni separatizmini məhv etməsi son 3 ildə sülh danışıqlarında irəli sürülən Qarabağ kartını masadan çıxardı. Bundan sonra sərhəd məsələsi iki ölkənin dəhliz məsələsi, iki ölkə ilə yanaşı bölgədə maraq olan qüvvələrin əsas mübarizə platformasına çevriləcək. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və rəy yazmağı unutmayın.